Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Biz onunla daha çox ölkədəki iqtisadi və siyasi durumdan danışacağıq. Hoş gəlmişsiniz Əli bəy. Təşəkkür. Əvvəlcə soruşaq ki, Almaniya Bundestagının qondarma erməni soyqırımının məsələsinə münasibətiniz necədir? Sizcə nə baş verir? Və bu Azərbaycan-Almaniya münasibətlərinə hansı təsir göstərəcək? Deməli, əvvəla bütövlükdə o hadisəyə qiymət vermək lazımdır. Bu, çox mənfi bir hadisədir və əslində sözdə erməni soyqırım məsələsi haqqında Avropa dövlətlərində baş verən dalğavari proses Türkiyəni hədəf alan, Türk dünyasına zərbə vuran bir siyasi hüquqi aksiyadır. Bunun fərqində olmaq lazımdır və Almaniya Bundestagında qəbul olmuş qərarın səs tərkibinə diqqət yetirmək lazımdır. Mən inanmıram ki, Almaniya Bundestagında müxtəlif partiyaları, müxtəlif siyasi kəsimləri təmsil edən deputatlar hər hansı bir məsələ ətrafında belə yekdilliklə səs vermədə iştirak etmiş olsunlar. Və bu bir daha göstərir ki, Almaniya özü bütövlükdə olmayan bir hadisəni Türkiyənin dövlət olaraq ayağına yazmaq istəyir və bütövlükdə Türkiyə dövlətinin gələcəkdə ziyanlı işləyə biləcək hadisələrin təməlini qoyur. Bu baxımdan hadisə mənfi qiymətləndirilməlidir və bu hadisənin əgər siyasi kökləri axtarılarsa, çünki bu qəbul olunan qərar sırf siyasi qərardır və onun elmi zəmini mövcud deyil. Zatən tərəflər, xüsusən iddiaçı tərəflər, Türkiyəyə qarşı iddiada bulunan tərəflər məsələnin tarixi köklərini araşdırmaqdan imtina edirlər. Baxmayaraq ki, müxtəlif səviyyələrdə Türkiyə tərəfi öz arxivlərinin açılmasına hazır olduğunu bildirib, məsələ ətrafında müəyyən bir qurumun yaradılmasını və obyektiv olaraq tarixi 15-ci il olayları ilə bağlı hadisələri araşdırmağı təklif edib. Ancaq nədənsə iddiaçı tərəf bundan imtina edir. Belə aydın görsənir ki, Birinci Dünya Müharibəsinin gedişində ermənilərin Türkiyəyə qarşı olan tərəfin müttəfiq olaraq hərbi proseslərə qatılması, fəsad törətməsi, Türkiyə müharibə aparan orduda Türkiyə dövləti üçün ikinci cəhbə açması kənara qoyulur və müharibənin gedişində baş vermiş hadisələr tamamilə siyasi məqsədlərlə qiymət verilməsinə cəhd edilir, təşəbbüs göstərilir. Əgər belədirsə, onda Azərbaycan tərəfi də Almaniyaya qarşı iddiada bulunma bilər. Nəzərə almaq lazımdır ki, Almaniya ilə Türkiyə 1-ci və 2-ci dünya müharibələrində müttəfiq kimi çıxış ediblər. Amma Almaniya tərəfinin 2-ci dünya müharibəsinin gedişində törətdiyi fəsad nəticəsində 600 minə yaxın Azərbaycanlı qətlə yetirilib. Əslində, biz dövlət olaraq, Türk toplumunun qövmünün bir hissəsi olaraq bu qətliamı törətmiş tərəfə iddiada bulunma bilərik. Və mən dünənləri Facebook hesabım üzərindən bir təkliflə hökumətə çıxış etmişəm. Azərbaycan hökumətinə təklif etmişəm ki, parlamentdə olan çoxluğundan istifadə edib, belə bir hüquqi sənəd qəbul etsinlər və biz Almaniya Federativ Respublikasından kontribusiya tələb edək. Və mənə elə gəlir ki, almanların Bundestagda qəbul etdiyi qərarın ən adekvat cavabı bu ola bilər Azərbaycan tərəfindən. Və mənə görə bu güclənən Türkiyənin İslam və Türk dünyasının lideri olmaq iddiasında olan və tədricən bu statusa yüksələn Türkiyənin qarşısını almağın vasitələrindən biridir. Belə ki, bu vasitələr uzun dövrdür ki, Türkiyə daxilində sınanır və bu sınaq imkanları məhdudlaşdığından İndi artıq öz istəklərini gizlədə bilmədən bunu öz parlamentləri səviyyəsində qərar şəklində, qanun şəklində qəbul etməyə təşəbbüs göstərirlər. Yadınıza salım ki, paralel dövlət iddiası Türkiyə hökuməti qaldırmışdı və məlum oldu ki, Türkiyənin rəsmi dövlət qurumlarında ABŞ-da gizlənən bir dini təriqətin rəhbəri Fətullah Gülənin və ABŞ tərəfindən himayə olunan,
faktik olaraq Türkiyənin dövlət qurumlarında nəzarəti saxlamağa təşəbbüs göstərən bir heyətin Türkiyə rəsmi qurumlarına sızması faktı var və bu sızma o qədər o dərəcədə təhlükəli hala gəlib ki, Türkiyə dövlətini hətta belə təhdid edə bilər. Ondan sonra biz Ergenekon davasının şahidi olduq. Düzdür, xeyli sayda Türk zabit heyətinin, şərəfli zabit heyətinin əhəmiyyətli hissəsi o vaxt cəzalandırıldı. Ancaq mən əminəm ki, Türkiyə dövlətçiliyi xatirinə o hadisələrə də göz yummaq olar. Çünki Türkiyə ordusunun daxilində olan və kənardan idarə olunan bir sıra yüksək çinli məmurlar da, ordu məmurları da o proses içərisində neytrallaşdırıla bildi və Türkiyə ordusu tamamilə dövlətin nəzarətinə keçdi. Ondan sonra mənə elə gəlir ki, bu qərarı qəbul eləmiş tərəf PKK-ya çox böyük ümidlər bağlayırdı. Uşaq və qadın qatili olan Öcalan rəhbəri etdiyi və yönləndirdiyi bir təşkilatın Türkiyə daxilində törətdiyi terror aktlarını, fəsadları Türkiyə dövləti üçün bir əngəl görürdülər. Amma mən sevinirəm ki, Türkiyə hökumətinin qətiyyəti bizim üçün də nümunə ola biləcək PKK-la terroristlərlə davranış tərzi qərb qüvvələrinin Türkiyə düşmənlərindən PKK terror silahını da almağa nail ola bildi. Ondan sonra erməni əsilli Baqrat oğlu Səlahəddin Dəmirdaşın rəhbəri elədiyi siyasiləşmiş PKK-ya ümid bağlayırdılar. Onun da bir nəticəsi olmadı və Türkiyəni Şengen müqaviləsi ilə Avropa Birliyi ilə yaxşı münasibətlər zəminində şirnikləndirərək terrora qarşı qanunvericiliyi dəyiş kimi bir təklifdə bulundular. Türkiyə hökumətinin PKK-nın kökünü qazmaqda iddialı olduğunu gördükdən sonra bu vasitənin dəllərindən çıxdığını duyduqda artıq Almanya Federativ Respublikasının Bundestagı işə düşdü. Və qəbul olunmuş qərara heç bir halda müsbət yanaşmaq olmaz və bu qlobal dünyada baş verən proseslərin çox ciddi tərkib elementidir və mən açığın deyim ki, bizi də təhdid edən bir qərardır Almanya Federativ Respublikası tərəfindən qəbul olunan. Çünki Türkiyə Azərbaycanın əvəz edilməz bir saylı silahdaşı və tərəf müqabilədə beynəlxalq məsələlərdə və digər məsələlərdə də təbii ki. Ona görə də Azərbaycan bu məsələdə tərəf olaraq həssas yanaşmalıdır məsələyə, çevik olmalıdır və yeri gəlmişəm dünənki Türkiyənin baş nazirinin Bakıya səfəri zamanı səsləndirilən bəyanatları da bu yöndə olan bəyanatları da müsbət qiymətləndirmək lazımdır. Mən hətta dünən Facebook hesabım üzərindən bir təklif də vermişəm hökumətə. Çox vicdanlı davranan Alman əsilli Bundestag üzvünə Azərbaycanın dövlət mükafatının verilməsini təklif etmişəm. Mənə elə gəlir ki, Almanlara və almanlaşmış parlamentdə olan hətta türklərə belə ən yaxşı cavab Azərbaycan hökumətinin bu təltifi ola bilər. Bu baxımdan hesab edirəm ki, Bundestagda baş verən hadisələr Azərbaycan üçün də ciddi siqnaldır və Türkiyə-Azərbaycan münasibəti daha da möhkəmlənməlidir və biz bir yerdə bu dünyanın özümüzə qarşı olan təhdidinə sinə gəlməyə bacarmalıyıq. Azərbaycan müxalifəti hansı üsulla etiraz bildirə bilər? Mən elə gəlir ki, hansı vasitələr mümkün sayıla bilirsə, biz həmrəyliyimizi nümayiş etdirməliyik və dünənləri mətbuatda da, sosial şəbəkələrdə də xeyli sayda təşkilatların verilən sərt bəyanatları işıq üzü gördü. Hətta Azərbaycan hökumətində Xarici İşlər Naziri səviyyəsində verdiyi açıqlama oldu. Mənə elə gəlir ki, reaksiya kifayət qədər adekvatdır. Kifayət qədər adekvatdır və bu cürdə davam etmək lazımdır. Dağlıq Qarabağ münaqişəsinin həllində Almaniyada sözü keçən ölkələrdən hesab olunurdu. Sizcə bu soyqırımı tanımaqla həmin nüfuzunu itirmiş hesab oluna bilərmi? Təbii ki, soyqırımda hüquqi baxımdan iştirak edən tərəflər prosesdə kənarlaşdırılmalıdır, amma təəssüf olsun ki, Minsk qrupunun iki həmsədr dövləti də həm Rusiya, həm Fransa bu haqda qanun qəbul ediblər və Almanya, Amerika Birləşmiş Ştatlarında bəzi ştatlarında buna bənzər qanun layihələri müzakirə çıxarılıb, təsdiq edilib. Bu baxımdan Minsk qrupunun işə yaramadığı Dağlıq Qarabağ məsələsinin həllində məhz bu acıdan da
düzgün qiymətləndirilməlidir və məhz ən azı bu səbəbdən Minsk qrupu dövlətləri Azərbaycanın bir sayılı problemi olan Dağlıq Qarabağ probleminin həllində iştiraka qərar verməyə məna öyğularını itirirlər. Onlar açıq-aşkar tərəf kimi çıxış edirlər beynəlxalq məsələlərdə. Dağlıq Qarabağ münaqişəsi ilə bağlı davam edən son prosesləri necə dəyərləndirirsiniz? Məsələnin ətrafında xeyli müəmmalar qalmaqdadır. Məsələn? Çünki hökumətin özünün verdiyi bəyanatlar ziddiyyətdə olub. Belə ki, görüşdən dərhal sonra görüşdə iştirak eləmiş Azərbaycan tərəfi adına çıxış eləyən prezident köməkçisi Noruz Məmmədov əvvəl götürdüyü zərərlərinə öhdəliklərdən bəhs edirdi mətbuatda. Bir gün sonra isə heç bir öhdəliyi götürmədikləri barədə bəyanat verdi. Və ümumiyyətcə, Azərbaycan hökumətinin bəyanı danışıqları ətrafında susması məmmalar yaradır. Cəmiyyətə açıq, səhih, yetərli məlumat verilmir, dozalaşmış məlumat verilir və bu məlumat ölkə daxili siyasi konyukturanı özündə ehtiva edir. Bu baxımdan məsələyə dəqiq qiymət vermək olmur, ancaq aprel hadisələrinin, aprel əməliyyatlarının müsbət tərəfi çox böyük oldu. Belə ki, bu həm cəmiyyətin döyüş ruhunun sınmamasını göstəricisi oldu. Azərbaycan ordusunun hazırlıqlı olmasının əlaməti oldu və əgər bizə mane olmasalar, torpaqlarımızı qısa müddətdə azad edə biləcəyimiz gücündə olduğumuzu sübuta yetirdi. Və açıq deyim ki, bu aprel hadisələri kimin nə deməsindən asılı olmayaraq, həm qarşı tərəfdə, düşmən tərəfdə xeyli sarsıntı yaradıb, siyasi təlatüm yaradıb, ölkənin ən yüksək səviyyədə olan siyasi məmurları təlaş içərisindədirlər. Ancaq buna baxmayaraq, aprel hadisələrindən bizim də tərəf olaraq öyrənməli, nəticə çıxarmalı və gələcəkdə yanlışların olmaması üçün müəyyən görəcəyimiz işlərin siyasi formalaşdı. Hətta bugünkü bilgisizlik şəraitində belə Azərbaycan tərəfinin beynəlxalq məsələlərdə daha çevik olması, bizə sırınmasına nail olunan, təşəbbüs göstərilən ziyanlı məqamlardan imtina etməyi bacarmalıdır və bu hadisələr bir daha göstərdi ki, torpaqlarımızın, bizə məxsus olan suveren torpaqlarımızın azad olunması ancaq Azərbaycan ordusunun fəaliyyəti nəticəsində mümkündür. Heç kəs bizə o torpaqları sinirdə gətirib təqdim etməyəcək. Necə ki, biz onu döyüşlərlə itirmişik, qanla qadanla itirmişik, qaçqınlarımız düşmən tərəfin təcavüzü nəticəsində formalaşıb, şəhidlərimiz onların gülləsinə tuş gəlib, hərbi əsirlərimiz müharibə gedişində və sonraki dinci dövrdə formalaşmış əsirlərimiz düşmən tərəfin Azərbaycana qarşı, türk dünyasına qarşı aqressiv siyasəti nəticəsində əzab çəkirlər. Bu əzabı geri qaytarmağın yeganə yolu ordunun güclü olması, dövlətin bütöv olmasından keçir. Bu baxımda mənə elə gəlir ki, hakimiyyətin müəyyən yanlışları var. Hakimiyyət Dağlıq Qarabağ məsələsi ətrafında konsolidasiyaya nail olmalıdır, konsolidasiyaya təşəbbüs göstərməlidir, cəmiyyəti bütövləşdirməyi bacarmalıdır. Bizim başqa məsələlərdə fikir ayrılığımız, fikir müxtəlifliyimiz ola bilər. Bu bizim düşmənçiliyimiz olması demək deyil. Ancaq ümummilli məsələlərdə, bu sırada birinci növbədə Dağlıq Qarabağ probleminin həlli məsələsində torpaqlarımızın azad olunması və itkilərimizin hayfının alınması məsələlərində heç bir fikir ayrılığı ola bilməz. Ona görə də bu məsələ ətrafında cəmiyyəti bir platformada toparlamaq, cəmiyyətin sözünü bütöv hala gətirmək hökumətin bir sayılı vəzifəsidir. Təəssüf olsun ki, hakimiyyət bu məsələdə daxili siyasi maraqlardan çıxış edərək prosesdə yalnız siyasi baxımdan özünü görməyə təşəbbüs göstərir və hesab edirəm ki, bu gələcəkdə Azərbaycan dövlətçiliyi üçün çox ciddi fəsadlara gətirə bilər. Viyana danışıqlarından bağlı əksər ekspertlər narahatlıqla bildirirlər ki, bu danışıqlar aprel döyüşlərindəki uğurlara kölgə sala bilər. Narahatlıqları bölüşürsünüzmü? Bölüşürəm. Çünki bizə sırınmasına təşəbbüs göstərilən perimetrə nəzarət mexanizmlərinin tətbiqidir. Və böyük dövlətlərin kontrolü altında belə mexanizmlərin tətbiqi o deməkdir ki, biz kiminsə kənar tərəfin icazəsi olmadan müharibə yolu ilə bizdən özgənin kiləşdirilmiş ərazilərimizi geri qaytarmaq üçün təşəbbüs göstərən zaman belə məlum olur ki, həmin tərəflər öz nəzarət mexanizmlərindən bizə mane ola bilərlər.
Ondan əlavə ATƏT-in Minsk qrupunun xüsusi nümayəndəsi Kasperçikin imkanlarının genişləndirilməsi kimi, onun aparatının gücləndirilməsi kimi və faktik olaraq təmas xəttində nəzarəti həmin quruma təhvil vermək təşəbbüsləri Azərbaycan dövlətçiliyi maraqlarına və gələcək təmas xəttindəki uğurlarımıza əngəl ola bilər, problem yarada bilər. Bu baxımdan dünya Azərbaycanı, necə ki, bugün Türkiyə ilə baş verir hadisə, nəzarətdə və təhdiddə saxlamaq üçün müxtəlif mexanizmlər düşünür. Bu mexanizmlərdən də biri məhz Viyana danışıqlarında Azərbaycan tərəfinə diktə edilməsinə təşəbbüs göstərilən təkliflər və mexanizmlərdir. Və əgər Novruz Məmmədovun ikinci bəyanatına etibar edəriksə, Azərbaycan hökuməti heç bir öhdəlik üzərinə götürməyib, çəkməyibsə məsuliyyət, bu baxımdan hələlik işlərimizin pis olmadığı haqqında, aprel hadisələrinin tam faydalı olması barədə fikir yürütmək mümkündür. Bəs dövlət başçılarının, Azərbaycan və Ermənistan prezidentlərinin iyunda gözlənilən görüşünə nə gözləyirsiniz? Mən elə gəlir ki, Dağlıq Qarabağ məsələsinin həlli bölgədə geopolitik proseslərlə bağlıdır. Nə qədər ki, Cənubi Qafqaz bölgəsində həm ABŞ qərbin timsalında, həm Rusiya söz sahibidirlər. Bu həm hərbi müstəvidə belədir, həm iqtisadi məsələlərdə belədir, həm lojistik məsələlərdə belədir. Dağlıq Qarabağ məsələsinin həlli perspektiv məhəlləliyi görmürəm. Çünki Dağlıq Qarabağ məsələsini yaradan da və o məsələnin davamlı olaraq sürməsinin himayəçiləri də bu ölkədən kənardadırlar. Onlar öz nüfuzlarını Cənubi Qafqazda bərqərar etmək üçün, iqtisadi maraqlarını təmin etmək üçün, siyasi, coğrafi hədəflərinə çatmaq üçün hər iki dövlət üçün bu əngəli yaradıblar və təəssüf olsun ki, bu əngəl bizim torpaqlarımız və insanlarımızın taleyi bahasına yaradılıb. Qarşı tərəf üçün isə bütün mümbit şərait yaradılır ki, bu proseslərdə udmuş tərəf kimi görsənsinlər. Bu baxımdan Azərbaycan özünün geopolitik seçimini etməlidir və balanslaşdırılmış siyasət Dağlıq Qarabağ məsələsinin həllinə köməklik göstərmir. Ola bilər hakimiyyətin saxlanmasına, ölkəyə Avropa siyasi dəyərlərinin, demokratiyanın, insan azadlıqlarının, obyektiv məhkəmə sisteminin gətirilməsinə əngəl yarada bilir və bu yolla hakimiyyətin qorunub saxlanmasına nail ola bilir hakimiyyət. Lakin, böyük mənada Azərbaycan dövlətçiliyinə ən azı Dağlıq Qarabağ məsələsində problem yaradır. Bunun sadədir, bunun qiymətləndirilməsi, diqqət yetirin. Ermənistan baxmayaraq ki, kollektiv təhlükəsizlik şurasının üzvüdür, amma çox sadə şəkildə, yəni bir hərbi bloka söykənib, öz ərazisində başqa dövlətin hərbi hissələrini saxlayır, onların peşkəş etdiyi hərbi texnika ilə yararlanır, onların göstərdiyi hərbi dəstəkdən istifadə edir və buna baxmayaraq özünün Avropada, qərb dünyasında olan siyasi dəstəyin də təmin eləyə bilir. Unutmayaq ki, Almanya Bundestagının qərarı Sərkisyanın aprel hadisələrindən sonra səfərindən nəticə kimi qiymətləndirmək lazımdır. Çünki həmin hadisələrdən dərhal sonra Sərkisyan Almanya Federativ Respublikasına səfər etdi və xanım Merkel ilə görüşdü. Bu baxımdan mənə elə gəlir ki, ermənilər xarici siyasət məsələlərində bizdən daha çevikdilər. Həm Rusiya ilə hərbi ittifaqdadırlar, həm Rusiya bütün iqtisadiyyatlarını təslim ediblər. O tərəfdən də Rusiyanın zəifləməsi fonunda Amerika Birləşmiş Ştatlarında da mətbuat, qərb mətbuatı belə yazır. Səfər zamanı Sərkisyan himayə xahiş eləyib və aprel hadisələrindən sonra Rusiya təpki fonunda da ilk səfərlərini Berlinə etdilər. Bu baxımdan bizim mövqeyimiz biraz qeyri-müəyyəndir. Çünki biz qoşulmamaq xətti götürmüşük. Hətta Türkiyə kimi ən yaxın qardaş dövlətimizə belə vizasız gedib gələ bilmirik, vizanı ləğv edə bilmirik. Belə problemlər yaşayırıq. Hərbi sahədə heç bir ittifaqımız, heç bir müttəfiqimiz demək olar ki, mövcud deyil. Və biz meydanda demək olar ki, tək fəaliyyət göstəririk. Mənə elə gəlir ki, həm Gürcüstan, həm Ukrayna, həm Moldova nümunəsi Azərbaycan üçün bir belə deyək, etalon xarakteri daşıya bilər. Belə ki, hər üç dövlətin, adını çəkdiyim üç dövlətin əraziləri Rusiya tərəfindən işğal edilib. Buna baxmayaraq, bu işğalı göz önünə alaraq, onlar qərbə inteqrasiya yolunu tutaraq
torpaqlarının azad olunmasını qərb strukturlarına inteqrasiyada görürlər. Amma Azərbaycan təəssüf olsun ki, eyni taliyyə, eyni acını yaşasa da, seçim məsələsində çox ləng hərəkət edir. Xüsusilə altını cızıram ki, bu yalnız hakimiyyətin əldə saxlanmağı üçün edilir. Yəni, Azərbaycanda hakimiyyətin formalaşmasında iştirak etmiş hansısa dövlətlərin xoşuna gəlməmək ehtimalını göz önünə alaraq bu məsələlərdə qoşulmamaq siyasətinin üstünlüyü verir. Dağlıq Qarabağ kimi problemi olan və bölgədə böyük dövlətlərin maraqları fonunda Azərbaycanın belə tərəfsiz mövqeyi Dağlıq Qarabağın daim qarşı tərəfin nəzarətində olması təhlükəsini yaradır. Bu baxımdan Azərbaycan xarici siyasətdə, xarici seçimdə bir qədər qətiyyətli addımlar atmalıdır. Bu qətiyyətli addımlar daxili sabitliyin, siyasi dəngənin pozulmaması sərhəddində edilə bilər. Yəni o sərhəddə qədər xeyli yer var ki, Azərbaycan hökuməti o məsələlərdə fəal olmalıdır. Ancaq etiraf edirəm ki, Azərbaycan hakimiyyətinin çox yüksək qatında, Azərbaycan dövlətinin bütün institusional strukturlarında, dövlət institutlarında, qərbə və daha doğrusu bizə əngəl yaradan Moskvaya xeyli sayda insanlar var, qərar qəbul eləmək səlahiyyəti olan insanlar var. Mən başa düşürəm ki, Rusiyanın indiki aqressiv mövqeyində, aqressiv durumunda bu insanlar Azərbaycanın inkişafına əngəl ola bilirlər və o Rusiyanın Kremlin aqressivliyindən bir pərdə kimi istifadə edib öz hakimiyyətlərini qorub saxlamaq üçün müəyyən addımlar atırlar. Yeri gəlmişkən, son günlər mətbuatda verilən açıqlamalar da bunun bariz nümunəsidir. Çünki kifayət qədər siyasi təcrübəsi olan insanların ard-arda müəyyən bəyanatlar verməsi bir həftənin ərzində açıq göstərir ki, Rusiyapərəst qüvvələr kifayət qədər böyük təsirə malikdirlər Azərbaycan hakimiyyətinin daxilində və ən vacibi isə görünən odur ki, onlar hərəkətləniblər. Hərəkətləniblər, mən bunu sezirəm. Və hesab edirəm ki, bu məsələdə çox ehtiyatlı davranmaq lazımdır və Moskvanın Azərbaycanda nüfus çevrəsini neytrallaşdırmaq kifayət qədər mürəkkəb məsələdir. Mən bunu bölüşürəm. Azərbaycan hakimiyyətinin daxili siyasətində də bir yumşalma hissi olunub sanki. Bunu bir çox ekspertlər bildirirlər, iddia edirlər. Məsələn, amnistiya aktı, minlərlə məhbusun azadlığa çıxmasını təmin edəcək amnistiya aktı imzalandı. Yaxud mart ayında ondan artıq siyasi məhbusun azadlığa çıxmasını təmin edən əf fərmanı oldu. Necə dəyərləndirirsiniz bunları? Mən bu əf məsələsi ilə bağlı Amerika Birləşmiş Ştatlarının keçmiş prezidentliyə namizədi senator McCain-in açıqlamasını xüsusi vurğulamaq istəyirəm. Ona sual verilən zaman ki, Azərbaycan və Ukraynada Nadejda Savçenkanın və Azərbaycanda başqa bir şəxsin azadlığa çıxması bu Rusiya və Azərbaycan hökumətlərinin xoşməramından mı irəli gəlir, yoxsa burada beynəlxalq dəstək təzyiq rol oynadı? Senator çox bir mənalı tərzdə dedi ki, burada şəksiz beynəlxalq təzyiq öz sözünü demiş oldu. Mən təəssüf edirəm ki, Azərbaycan hökuməti beynəlxalq təzyiqi göz önünə alaraq, Azərbaycanda vaxtı ilə həbsə atdığı, haqsız olaraq zindana saldığı insanları azad etmək məcburiyyətində qalır. Yaxşı olardı ki, bu kateqoriya insanlar Azərbaycanda olmasın. Öz baxışlarına görə, əqidəsinə görə, siyasi davranışına görə, əgər ciddi qanun pozuntusu yoxsa, kimlərinsə müxtəlif biznes bəhanələri ilə, narkotik şərləmələri ilə, digər səbəblərlə, güya siyasi motivasiyalı deyil, hüquq pozmalarla içəri atıldığı kimi davranışları hakimiyyətin, bu Azərbaycanda belə amnistiyaqlarının ərsəyə gəlməsinə səbəb olur. Yaxşı olardı ki, hökumət bu siyasi məhbusları formalaşdırmasın, yaratmasın ki, onlara da amnistiya tətbiq etmək məcburiyyətində qalmasın. Və öz-özlüyündə xoş məram olmuş olsa da, öz-özlüyündə insanpərvərlik addım olmuş olsa da, ancaq bunun dərin kökünü araşdırdıqda etdikləri səhvlərin düzəldilməsi kimi qiymətləndirilməlidir və təəssüf edirəm yenə də xüsusi olaraq vurğulayıram ki, təəssüf olsun ki, Azərbaycan hökuməti qərbin dəstəyi nəticəsi səbəbindən hansısa məsələlərin ortaya çıxa biləcəyindən ehtiyatlanaraq bu addımları atmaq məcburiyyətindədirlər. Mən hesab edirəm ki, ard-arda həm WikiLeaks olayı,
həm Panama sənədləri, Panama sənədləri kimi məsələlər məhz Azərbaycan kimi dövlətlərə təzyiq vasitələridir və dünyada böyük dövlətlərin yönləndirdiyi antikorrupsiya hərəkatı məhz Azərbaycan kimi dövlətlərə də təsir gücünə malikdir. Mən istəməzdim ki, Azərbaycanın adı belə qara siyahlarda hallanmış olsun, ancaq nə etmək olar, reallıqlarımız var, o reallıqları nəzərə almaq lazımdır. Son olaraq soruşum, Azərbaycan müxalifətinin hazırda durumu necədir? Məsələn, müxalifətin mübarizəsi, davranışları hakimiyyətin hərəkətlərinə apardığı siyasətə adekvatdırmı? Bilirsiniz, əvvəl ümumilikdə siyasi mənzərəyə qiymət vermək lazımdır. Bütün güclü dövlətlərin, demokratik dövlətlərin daxilində siyasi gəlişmə, siyasi inkişaf açıq nəzərə çarpır. Uzağa getmək lazımdır, mən qərb demokratiyalarından misal gətirməyə zərurət duymuram. Qardaş Türkiyə nəzər salmış olaraqsa, oradakı oturuşmuş siyasi partiyalar, oradakı cəmiyyətin siyasi fəallığı məhz hökumətin uzun illər, belə deyək, Mustafa Kemal Atatürk'ün yaratdığı siyasi idarəçilik sistemindən bugünə qədər davam edən bir yanaşma tərzidir ki, cəmiyyət siyasi baxımdan oyaqdır, cəmiyyət siyasi baxımdan fəaldır, cəmiyyət siyasi baxımdan bölünüb, hər kəsən öz baxışlarına görə, öz siyasi baxışlarını partiyalara yansıdıb və siyasi cəmiyyədə mütləq özünün səs verdiyi siyasətçi və yaxud da ki, siyasi təşkilat mövcuddur. Və ağıllı dövlətlər, ağıllı hakimiyyətlər dövlətin güclü olması üçün siyasi partiyaların, siyasi institutların inkişafında maraqlı olur. Ancaq siz mənə dünyada bir avtoritar ölkə göstərə bilməzsiniz ki, orada güclü siyasi partiyalar olsun. Və bu günlərə Azərbaycan müxalifətində fəaliyyət göstərən siyasi təşkilatların zəif olmasının günahı nə cəmiyyətimizdədir, nə müxalifətçilərimizdədir. Bu, Azərbaycan müstəqillik dönəminin əhəmiyyətli hissəsini, demək olar ki, mütləq hissəsini həyata keçirən Yeni Azərbaycan Partiyasının idarəçiliyindən yaranmış bir əngəldir, problemdir. Və bu problemi aradan qaldırmağın yolu yalnız hakimiyyətin mövqeyini dəyişməkdən keçir. Heç bir avtoritar ölkədə cəmiyyət özü-özünə siyasi institutlar formalaşdıra bilmir. Mümkün deyil. Bu baxımdan müxalifətin gəlişməsi üçün, müxalifət partiyalarının inkişafı üçün hökumət müəyyən addımlar atmalıdır. Hökumət parlamentə müxtəlif partiyaları Ağ Evdə, prezident aparatında, administrasiyasında qərar qəbul edərək yerləşdirir, onları maliyyələşdirir, onları siyasi sistemin bir elementinə çevirir. Mən bunları adətən istixana partiyaları, yüksək partiyaları adlandırıram. Bunlar cəmiyyətə təsir gücünə malik deyirlər, ola da bilməzlər. Çünki bunların yaranma səbəbindən, onların yaşam səbəbindən onlar cəmiyyətin geniş maraqlarını öz ətrafına nəzər diqqətini cəlb edə bilməzlər. Bunlar mövcud hakimiyyətin bir elementidirlər və xaricə nümayiş etdirmək üçün bir dekorasiyadırlar. Və hökumət özü bacarığı ilə mövcud olan, cəmiyyətin simpatiyası özünə cəlb eləyə bilən, siyasi proseslərin içində olan təşkilatların yaşamasına şərait yaratmalıdır. Mən açıq deyim sizə ki, hətta qeyri-rəsmi mənim şahid olmadım, ancaq əlamətlərdən nəticəyə gələ bildiyim və məlumatlardan ümumiləşdirə bildiyim belə bir durum var ki, hətta siyasi sistemin içində olmayan partiyalar belə hakimiyyət tərəfindən maliyyələşdirilərək, hətta sistem ilə kənar siyasi cəmiyyədə müəyyən pariteti pozmağa təşəbbüs göstərirlər ki, hətta sistemdən kənar müxalifət təşkilatlana bilməsin, sistemdən kənar müxalifətin içində fəsad yaratmaq imkanları olsun. Mən bu o adamlara göstərilən yardımın əlamətlərindən sezirəm, duyuram. Və belə ki, bu yolla hakimiyyət özünün neytral cəmiyyətə sahib olmasını göstərməyə çalışır. Misal üçün, Prezident Əliyev Almaniyada bir dəfə ona verilən suala belə cavab verdi. Azərbaycanda rifah o qədər yüksəkdir ki, müxalifətin dəstəkçiləri cəmiyyətdə yoxdur. Belə çıxır ki, kifayət qədər ciddi oponentlərə malik olan siyasi institutlar, institutlar olan Almaniyada, Böyük Britaniyada, Amerika Birləşmiş Ştatlarında siyasi partiyalar ona görə dəstək alırlar ki, orada rifah Azərbaycandan aşağıdır. Yəni, çox gülünc iddiadır.
Bunun ən yaxşı cavabı avtoritar ölkələrdə, ən yaxşı müqayisəsi də avtoritar ölkələrdə siyasi sistemin olmaması ilə müqayisələnə bilər. Və hesab edirəm ki, hökumət təfəkkürünü, fəlsəfəsini, idarəçiliyə münasibətini dəyişməyənə qədər ölkə bu yöndə də qalacaq siyasi baxımdan və bu bütövlükdə Azərbaycan dövlətçiliyi üçün siyasi fəsad yaradır. Bunu da bir müqayisə ilə nəzərdə çatdırım. Misal üçün, Ukrayna da siyasi böhran yaranan zaman Yanukoviç ciddi səhvlərə yol verdiyidə onun hakimiyyətdən kənarlaşdırılmasında, onun yaratdığı problemləri aradan qaldırılmasında rol oynayan tərəf yalnız parlament müxalifəti oldu və oturuşmuş siyasi təşkilatlar oldu ki, hansıların ki arxasında həm cəmiyyət, həm müxtəlif insanlar dura bilirdilər. Ancaq təəssüf olsun ki, Azərbaycanda belə bir böhran vəziyyəti, force majeure yaranarsa, bunu təmin edəcək dəngə, pərsəng siyasi qurumlar mövcud deyil. Hökumətin ən böyük yaratdığı fəsadlardan biri də məhz budur. Və ona görə də bu günləri müxalifəti qınamaq, bu günləri müxalifətin zəif olmasına iddia eləmək və onu günahlandırmaq mənə gəlir ki, yanlışdır. Hətta bizim bazamız ola biləcəyi cəmiyyət belə iqtisadi baxımdan hakimiyyətin tətbiq elədiyi iqtisadi idarəçilik üslubundan asılı olaraq bir qism adam korrupsiyaya bulaşıb, bir qism adam rüşvətlə yaşayır, hətta iş dünyası belə, biznesmenlər belə bu dünənə qədər gömrüyün, bu gün isə vergi orqanlarının sıx nəzarəti altında, təpkisi altında, monopoliyası altında yaşamaq məcburiyyətindədirlər. Cəmiyyətdə iqtisadi baxımdan azad insan olmadıqca, azad düşüncə səbəbi, azad düşüncə daşıyıcılarda olmadıqca təbii ki, müxalifət zəif olacaq. Tamam, təşəkkür edirəm sizə studiyamıza gəlib suallarınızı cavablandırdığınız üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.